Türkiyə və Rusiya prezidentləri ötən gün Soçidə görüşüblər. Görüşün əsas mövzusu Suriya böhranı və son məsələ İdlib olub. Erdoğan İdlibdən bir addım da geriyə çəkilməyəcəyini aşkar şəkildə göstərdi. Bunu görən Putin isə Erdoğanla görüşdə razılıq əldə etdi. Siyasi şərhçilərə görə görüş Türkiyənin xeyrinə, İranın ziyanına yekunlaşıb. Politoloq Fərhad Mehdiyev Soçi görüşünün nəticələri barədə Kanal 13-ə açıqlama verib. Putin ilə Erdoğan arasında Soçidə baş verən görüşünü ümumiyyətlə uğurlu adlandırmaq olar. Sülh adına, qan axmaması adına uğurlu adlandırmaq mümkündür. Biz bildiyimiz kimi Əsad qoşunları İdlib-i ələ keçirmək üçün, ki İdlib müxaliflərin əlində qalan ən son qala idi, geniş bir hücuma başlamışdı. Düzdür, ondan başqa YPG və PYD-nin də nəzarəti altında olan bölgələr var Suriyədə. Amma kürdlər olmayan müxalif qüvvələrin əlində son qalası İdlib idi, məhz İdlib idi. Və bir hücuma başladılar. Türkiyə üçün bir təhlükə var idi. Bu, yeni qaçqın dalğasının gəlməsi təhlükəsi idi. Və böyük ehtimalla xaricdən dəstək olmasaydı, müxalif qüvvələr uduzacaqdı. Çünki biz bildiyimiz ki, Əsad da tək başına hərəkət eləmir, Rusiya tərəfindən dəstəklənərək hərəkət eləyir. Türkiyə öz növbəsində başlamışdı regionuna əlavə silah göndərməyə. Əldə olan razılaşmaya görə hal-hazırda bu xəritədə bunları yerləri müəyyənləşdirilib artıq İdlib ətrafında silahsızlandırılan bir bölgə yaradılacaq. Həmin bölgədən El-Nusra döyüşçüləri tamamilə çıxacaq. Digər müxalif qüvvələr isə öz silahlarını yenə tərk edəcəklər. Bunun yerinə region üzəri, bölgə üzərində nəzarəti Rus və Türk orduları öz üstünə götürəcəkdir. El-Nusra baxımından yaranan bir digər sıxıntı budur ki, onların bölgəni tərk etmələri nəzərdə tutulur. Amma onlar silahla qoymaq istəməsələr, bu səfər bunların tək yolu ya Əsadla vuruşmaqdır və yaxud Türkiyə keçməkdir. Türkiyə isə onların keçmələri də kifayət qədər Türkiyə cəmiyyəti üçün təhlükədir, çünki bunlar radikal elementlərdir. Və bugün sabah necə addım atacağı da bunlar tərəfindən bilinmir. Nəyi qeyd etmək lazımdır? Əsad artıq Türkiyə ilə Rusiya arasında bağlanan razılaşmanı tanımadığını elan edib. Və biz bilmirik ki, Putin bu məsələdə Əsadı razı sala biləcək, yoxsa yox. Hesab edirəm ki, Putin istəsə Əsadı razı salacaq. İstəməsə isə Əsadın bu bəyanatı onun üçün hücumların davam etdirməsi üçün sadəcə bir bəhanə olacaqdır. Amma hər halda inanmaq lazımdır ki, bu atəşkəs əldə olunacaq, Əsad da buna razı olacaq və silahsızlandırma nəticəsində region radikal Nusra təşkilatından və digər silahlı qüvvə bölmələrdən təmizlənəcəkdir. Fərhad bəy, Soç görüşünün nəticəsinin Türkiyə xeyrinə İran zərərinə olacağı barədə məlumatlar var. Siz necə düşünürsünüz? Doğru belə görüşürüz. Soçi görüşünün Türkiyənin xeyrinə, İranın zərərinə hesab etmək mümkün müdür? Nəzərə alsaq ki, Əsad hökuməti ilə İran müttəfiqdir. Onda bəli, bunu bu şəkildə İranın zərərinə olduğunu düşünmək mümkündür. Və hesab etsək ki, İdlib Əsad əlinə keçməsə və orada da mülki əhali soyqırıma qalmasa, bunlar Türkiyəyə getməyəcəklərinə görə yeni qaçqın dalğası, təbii ki, bu Türkiyənin xeyrinədir və bunu belə qiymətləndirmək olar. Amma mən qeyd etmək istəyirəm ki, ümumiyyətlə, bir çox dünya dövlətlərinin, hökumətlərinin nümayəndələri bəyan ediblər ki, bu razılaşma sülh quruculuğunda kifayət qədər vacib bir razılaşmadır və onların hamısı bu razılaşmanı alqışlayırlar. Çünki qeyd etdiyim kimi, bu yeni bir miqrasiya, yeni müharibə qaçqınları, yeni bir fəlakət demək olacaqdır bu hücum və bunun da dayandırılması sadəcə Türkiyəndə, ümumiyyətlə, bütün, başda Avropanın olmaq üzrə, bütün dünyanın xeyrinə bir razılaşma kimi qiymətləndirmək mümkündür. Sözsüz.